Kampanyanın bu iştirakçıları qalib gəldikləri gündəmə bir SMS göndəriblər. Yəni bir SMS onlara 1000 manat ya da avtomobil qazandıracaq. 2013-cü ildən bu oyuna qatılmışam. Birinci dəfədir ki, uduşa düşürəm. 2013-cü ildə 1000 manat qalib oldum. İkinci qalibəm. Azərsəyə də təşəkkür edirəm. Birinci dəfədir qalib oldum. Bir SMS ilə günün qalibi olmuş şanslı iştirakçılardan biri də Rail bəy olub. Üzürlü səbəblərdən lotereyada özü iştirak edə bilməsə də onun şansını iş yoldaşı İnqilab Məmmədov sınayacaq. Üzürlü səbəbdən bəli, gələ bilmədiyi üçün mən çıxış eləyirəm, əvəz eləyirəm onu və özüm də istəyirəm ki, bugündən sonra bu kampaniyaya qoşulam. Oyuna Şəkidən qoşulan İmran bəy isə hədiyəli mesaja da vaxtında cavab verdiyinə görə əlavə 100 manat qazanacaq. Televizora baxdım, mesajlar gəldi. Azərsəyin üzvü oldum, mesaj göndərdim. İlk dəfə də qalib oldum. İsmini saldım, qalib oldum. 2 ildir ki, bu oyunu oynayıram, 82-28 SMS göndərirəm. Yəni, birinci səfər qalib gəlmişim. Həyəcanlı anlar yetişdi. Qırmızı şar avtomobil qalibini müəyyən eləyir. Rail bəyin əvəzinə şar seçən İnqilab bəyin şansı həm onun, həm də Rail bəyin üzünə gülür. O, avtomobil qazanır. Maşını, maşını. Hə, niyə yalan deyirəm ki? Doğru.